Gəncədə 5 avtomobilin iştirakı ilə zəncirvari qəza olub. Hadisə şəhərin Gülistan qəsəbəsində qeydə alınıb. Hadisə zamanı 5 avtomobil toqquşub. Qəzada Ford, 2 Vaz 2107, 2 Mercedes markalı avtomobillər toqquşub. Qəzada xəsarət alan olmasa da avtomobillərə ciddi ziyan dəyib. İlkin məlumata görə hadisəyə səbəb Ford markalı yük avtomobilin qarşı yola çıxması olub. Murad Adıroğlu, İlham Məmmədov, Nazir Quliyev, Səs TV, Gəncə.